saatda, axşam 11 tamamda. Ailənizin xəzərində, nəsib olsa efirdə. Maraqlı məqamlar, tanınmış insanlar, sizləri əyləndirəcək maraqlı rubrikalar. Hamı həyəcanla gözləyir və budur qarşınızda Nəsib Nur. Nəsib olsa, bir saat ərzində sizinlə Nəsib olsa, xoş anlarımızı bölüşəyik Nəsib olsa. When you hit this in the club, you
You gotta turn the shit up. You gotta turn the shit up. You gotta turn the shit up. When we up in the club, all eyes on us. All eyes on us. All eyes on us. See the boys in the club. They watching us. They watching us. They watching us. Everybody in the club. All eyes on us. All eyes on us. All eyes on us. I wanna scream and shout and let it all out and get it all. Miss Shelly Washi, everybody on move. Now Shelly, no, that a man coming at you. We just want to pick up QTB. Bob Sinclair, it's a dance, you see me? Somewhere it just bounce up. Yeah! Əgər bir yerdə kiçik insanların kölgəsi böyüyürsə, demək o yerdə günəş batır. Günəş batandan sonra ay çıxır. Gecə olur. Deməli, gecə olanda nə vaxtıdır? Əyləncə vaxtıdır. Ələxüsusda ki, qızmar yay gününün gecəsi oldusa, bu gecələr bizimdir. Əsil yay əyləncəsi və nəsib olsa zamanı başlayır. Azərbaycan Telemekanının yeganə 2 mərtəbəli gecə şousu. Pozitiv, əyləncəli, yay partili, canlı musiqili gecə şousu. Nəsib olsa, başladı dostlar! Akşin olar da gedim. Stacey'den bir iki kelime söz soruşum. Ha, bu tradisiyadır. Bu tradisiyanı yani yumurta da döyüştürək burada arada. O da tradisiyadır da. Papağ ataq. Olar. Necə sən Stacey? Necə keçir yay gecələri? Super. Güneş yoxsa ay? Güneş. Güneş? Bəs ay niyə olmasın? Olar. Olar. Pələng yoxsa akşin? Yenə. Hə, o aydır, pələng aydır, akşin də günəşdir. Hansı? Ulduz. Stacey, öpürəm səni qəlbimin dodaqlarından. Başladıq dostlar, başladıq. Hə, dostlar, bu axşam da çox pozitiv insanlar, peşəkar insanlar qonağımızdır. Onlar özəl olaraq yenə də yay gecələrinin əyləncəli etmək üçün gəlirlər. Əslində, ilk qonaqlarımız artıq uzun aylardır ki, bir ildən biraz çox müddətdir ki, Xəzər 103 FM-də, ciddi insanların əyləncəli radiosunda hər səhər 8-dən 11-ə kimi 3 peşəkar əyləncəli deyib gülən insan toplaşıb bir araya, hər şeyi yozurlar. Onlar nəsib olsa da bu yay əyləncəmizi yozacaqlar. Fərid, Orxan və Ula gəlirlər. Üçü gəlir, üçü gəlir, yozalan gəlir dostlar! Köynəyinə uyğun qırmızı xətli mikrofon.
Yozalan, xoş gəlib, səfa gətirib, əyləncəli, pozitiv dostlarımız. Fərid, yer tapa bilmirsən özünə? Gəl. Həyatda yer tapa bilmirəm özümə həyat. Əsas odur ki, işdə yer tapmırsan özünə. Ay, son. Albert Einstein. Aforizmlər. 8-dən 11-ə kimi. Xoş gəldiniz. Necəsiz dostlar? Salam Nəsib, təşəkkür edirik bizi dəvət etdiyin üçün. Yəni birinci dəfə yox, ikinci dəfə yox, neçənci dəfə? Yəni 3-cü dəfə yoxdur. İlk dəfə açılış. Açılışda da oldu burada. Kontrakta görə hələ 2 dəfə də çağırmalısan bizi. Çox sağ ol. Həmişə doğrudan da belə pozitiv verişdə pozitiv aparıcılarını dəvət etdiyin üçün təşəkkür edirik və yadından çıxdı pozitiv qonaqları. Pozitiv. Bəli, bəli. Çox yeni söz də bu. Yəni hələ heç arada istifadə olunmuyor. Necəsiz? Necə istirahət eləyirsiniz? İstirahat edirik. Hələ heç. Yaxşı sualdır. Çox. Bax, bu barədə danışacaqlar. Bu barədə əslində mən gözləyirdim Orxanın gözləri dolsun desin ki, mən işdə istirahət eləyirəm. Ürəyimdə dedim həqiqətən. Hiss elədim. Hiss elədim. Əgər Yozalan burdadırsa, ənənəyə sadiq qalaraq onu da dəvət etdik. Ələxsus da bu gecənin yay əyləncəsini canlı ifaları ilə bəzəyəcək peşəkar musiqiçi, pianist və bəstəkar, aranjumançı Samir Şirinovun rəhbərliyi etdiyi Musson ansamblı və o gəlir. Əyləncəli, pozitiv, istedadlı dostumuz. Gəncədən gəlib, amma yükü xurma deyil. Musiqi ilə gəlib, canlı ifalarla bu gecənin qonağı. Pərviz Abdullayev gəlir, dostlar. Əhvalım mənim köklənib yüzə Əynimdə köynəyim, kostyumum təzə Maşını xodduyub düşürəm yola Yığışıb dostlarla gedirik toya Bugün əhvalım mənim köklənib yüzə Əynimdə köynəyim, kostyumum təzə Maşını xodduyub düşürəm yola Yığışıb dostlarla gedirik Pərviz Abdullayev, xoş gəlib, səfa gətirib. Gəl keç Ulyan yanına zəhmət olmasa. İki gəncəli orada, bir gəncəli burada.
Hey subaylığa əlvida deyirsən, deyirsən, deyirsən. Nə vaxt inşallah toy? Toy bəlkə olub. Pis oldu, pis oldu. O nə idi pək? Biz elə sənə sualı elə qəbul elədin ki, elə bil sənə deyirəm ki, sən məsələn Hollandiyadan görüntülərimiz var, Pərviz Abdullah ilə baxaq. Sentyabrın 10-cusu. Demə. Lavalı verilişi başlayacaq. Yaxşı. 1923-cü ildə olacaq da toy. Sentyabr ayı. Ay Pərviz, necəsən? Sağ ol, xoş gəldin. Heç istirahət eləyənə oxşamırsan sən. Bu yay həmişə, gecələrində. Nə bilim, mən həmişə istirahət eləməyi eləyirəm gün ərzində. İstirahət çox olan, Çox yatırsan, deyəsən. Yatmaq sənin üçün istirahət. Bəli. İdeal istirahət yatmaqdır. Fərqi yoxdur harda, necə, bəli. Dəniz kənarı, meşə, ev. Bəli. Kolonda. Bəs elə yatmaqdan danışırıqsa, ən çox yuxuya həsrət qalanlar bəli, səhər 8-də efiri başlayıb. 8-də yəni, başlayır, 7-də gəlir. 7-də gəlirlər, 6-da yuxudan oyanırlar. Ulyadan başlayaq. Mən 6-ın yarısı oyanırım. 6-ın yarısı oyanırım. Pərvizə kim qarğış eləmək istəyirsə, desin ki, səni görüm 6-ın yarısı yuxudan oyanırım. 5.30 sonra. 5.30. Sən sonra nesin oyanırsan, Orxan? 4.50. 4.50. Axşam bazar 3.30-dan apar Pərviz. Apar. Artıq öyrəşmişsiniz bu rejimə, hə dostlar? Yəni, əlbəttə ki. Mən bilirəm ki, məsələn, Fərid olur ki, gecə 3-də də yatsa, bəli. Məsələn, bu şəhərdən olur. Konsertlərinlə bağlı falan işlər olur. Bəli, bəli olur. 3-də də yatanda səhər eyni vaxtda oyanır. Eyni vaxtda oyanıram. Amma vaxt olub ki, ümumiyyətlə yatmayıb elə oyanır. Yatmamış oyanır, yatmayıb, gəlir. O şəxsi həyatı xaricə, onu bizə danışma, onu bizə maraqlandırmır. Dostlar, bu axşam təbii ki, bizim ənənəvi rubrikalarımız olacaq, amma Etiraf olsa rubrikamız olacaq. Sadəcə olaraq siz üçünüz də, bir, sən də, Pərviz dördünüz də olmuşsuz qonaq. Verilişlə bağlı etiraf sizdən istəyəcəm. Nəsib olsa ilə bağlı etirafı aha. Hazırlayın. İzləyək bizdə. Nəsib olsa, etiraf olsa. Başlayaq Fəriddən. Keçən dəfə Orxan etiraf etdi ki, mən peyndir oğramışdım. Və etiraf edirəm ki, mən o peyndiri o vaxt gizlətmişdim və indi tapdım. Mən etiraf edirəm ki, 9 yaşım olanda Moskva şəhərində böyük bir supermarketdən pendir uğurlamışdım. Və hələ də o pendiri yemeyib, saxlayıb, yadigar olaraq. O pendirin üstündə kif basıb. Yaxınlaşdım. Heyif tutulamaq istəmirəm, yəni məcbur idim onu. Amma gördüm, dadın çox gözəldir. Fransada fabrika açdım. Üstü kif bağlayan pendir, yaxşı işlər getdi belə. Milyonlar qazandım və sağ olsun, o vaxt uğradığım pendir kim bilirdi ki, illər keçəndən sonra mənə pul gətirəcək. Gözümüzü silməyə bir şey qoyduz da, stoğur. Belə. İşin avanda olsun. Hə, çox sağ ol, çox sağ ol. Orxan, sən nə etiraf edərdin? Mən başa düşmürəm, nəsib olsa, hə, bizim verilişlə bağlı. Sizin verilişlə bağlı, nəsib yəni, olsa ilə bağlı. Gəldiniz, verilişə gəldiniz. Onu da qeyd edim ki, artıq hamıya məlumdur ki, veriliş başlayandan 6 ay ərzində bizim redaktorlarımız, senaristlər, Orxan Rızaev, Fərid Rızaev, Tural Sevdimalı olmuşdu. Sonra gündəlik verilişlərə keçəndə Zümrüd Bədalova gəldi. Təbii ki, bizim altın qazdığı. Ha. Bir xanım üç kişini əvəz edə bilər, yəni biləsiniz. Ha. Orxan, buyur. Nəsib olsa da. Nəsib olsa. Verilişdə redaktor kimi. Buyur, Orxan, mən sənin etirafın. Mən etiraf eləmək istəyirəm. Nəsib olsa ilə də deyil, amma çox adam bilmir. Şəxsi həyatımdan etiraf eləmək istəyərdim. Aha. Bu günlərdə təzəlikcə mənim oğlum olub. Alqışlar, alqışlar. Belə bir ehtiraflar. Üçüncü dəfə atı oldun. Bəli, üçüncü dəfə. Necə hissdir? Ağırlaşdın mı? Çox biraz pul mu çoxaldı və yaxud da nə hisslər? Gözləyirdik də. Arıqlayıb Orxan. Hə, Orxan. 4 kilo arıqlayıb. Çünki Orxan surogat ata idi, uşaq o da.
Hə, təbrik edirəm. Sadəcə istəyirdim ki, 3 uşağım olsun. Allah bütün balaları saxlasın. Çox valideynlər təbii ki, öz evladlarının xeyir günlərini görsün. İnşallah Amin. Olmayanlara qismət olsun. Amin. Ülviyə? Mən keçən verilişdə etiraf etdim ki, hələ indiyənə kimi etiraf etməmişdim. Amma bu verilişdə, bilmirəm nə dərəcədə düzgün gələcək. Yəni, etiraf edim ki, bu verilişə gəlməmişdən qabaq bir balaca sehirli içkidən içmişəm. Sehirli içki? Nə içkidən? Sehirli içkidən. İnternetdə oxuyur. Sehirli içki və... Deyəsən, Pərvizlə bir yerdə içiblər, yəni bu... Yox, mən elə gəlir. O mətbəxdə içim gəlir. Hə, Ağakərim, Ağakərim qonaq elədi. Hə, Ağakərimin sehirli içkilərindən də olmaz da. Onda... Bilirsiniz, nə içkidir? Kələm qalır, ha, bir həftə. Ulə, o sehirli içki... Belə deyək, qalifsinasiya filan yaratmır ki. Hər şey qaydasında. İndi elə bilir ki, xoş qədəmin verilişində evdir. Sadəcə olaraq. Öz qohumlarına axtar. Yox. Bir sual maraqlandırır. Fikirləşirəm. Nəyə görə biz həmişə Pərvizlə... Bir verilişdə düşürük. Bir verilişə düşürük. Çünki açığı, yəni Pərviz bütün tədbirlərindən, toylarından Fəridə bir gəncəli olaraq hörmət eləyir. O da deyib ki, mən hara gedirəm. Efirə çağırıram. Bəs Abbas Azar Zayev olacaq. Pərvizin etirafı səslənsin indi. Mənim etirafım ayca. nəsib olsa verilişinə aid də elə. Bir mən etiraf edirəm ki o birisi verilişdən bildim onu deyirsən. Sonra orada sual oldu da ki bədənin hansı hissəsini dəyişmək, estetik dəyişmək. Dəyişdirdim biraz. Bədənində hara? Yox, elə suallar ola bilər ki, bağlı. Bədənində haranı dəyişmək istəyirsiniz. Deyim. Hayır, belə gecə soğusudur dinə. Çinləri mi? Baxın, bir dənə dur ayağa görüm. Baxın. Çiyinini dəyişdi. Aa, əməliyyat elətdirib çiyinini. Kimdən dəyişdi? Kimdən dəyişib çiyinini? Fələklə dəyişdi. Fələkdən. Fələk dəyişdiriblər. Çiyin dəyişirlər. Bəli. Ya botoks falan elətdirib. Hə, yox, botoks yoxdur. İdma eləmiş işlə. Yox, sadəcə çevirib. İndi arxada dur. Əziz tamaşaçılar, suallarımız olacaq. Hər bir qonağa özəl 5 sual səslənəcək. Onlardan da səmimi cavablar. İfalarımız səslənəcək, bütün bunlar olacaq amma. Verilişimizin ən rəngarəng sponsoru Sopsan boyaları. Sopsan markası 18 ildir ki, yüksək keyfiyyətlə akrilik iç və fasad boyaları, silikonlu boyalar, sintetik boyalar, mebel sənaye boyaları, epoksid boya qrupu, sədəf boyaları, poliuretan qrupu, yol cizgi boyaları, dekor mineral suvaq, kafel metlaq yapışdırıcıları, granit kley, su izolyasiya sistemləri ilə yanaşı, poliuretan köpük və silikonlar istehsal edir. Eyni zamanda Sopsan rəngləndirmə sistemi vasitəsilə siz istədiyiniz rəngi seçirsiniz. 5-cə dəqiqəyə, elə yerindəcə, mağazadan ayrılmadan əldə edə bilərsiniz. Ən əsası da rəngli boyanı ağ rəng qiymətinə. Bakı və bütün regionlara sürətli çatdırılma vasitəsilə Sopsan dünya boyandıqca gözəldir. Və növbəti gözəllik bəxş edən karacamız var bizim. Şuxluq və zərafətin ən dəyərli daşlarından olan mirvari artıq süfrələrimizdə yer almaqda. İnovasiyonda sərhəd tanımayan karaca daha bir yeniliyə imza atdı. Əsl mirvaridən hazırlanmış yemək dəstləri artıq Bakıda, karaca mağazalarında. Mirvari insan orqanizmi üçün sağlıqlı və evlilər üçün sadiqlik rəmzidir. Mirvaridən hazırlanmış 86 parça 12 nəfərlik yemək dəsti, 84 parça 12 nəfərlik qaşıq bıçaq çəngəl dəstini alın, 7 parça granit qazan dəsti və 34 parça 6 nəfərlik çay dəsti hədiyəniz olsun. Karaca, paylaşacağımız çox şey var. Türkiyənin tanınmış mebel brendi Fuga Mebel, hər zövqə uyğun qonaq, yataq, yumşaq mebelləri və bol çeşiddə mebel aksesuarları ilə xidmətinizdədir. Fuga Mebel, mənzil və evlərinizin peşəkar səviyyədə dizayn edilərək mebellərlə təmin olunmasını həyata keçirir. Fuga Mebel'də 2017-ci il kolleksiyalarına 40% endirim kampaniyası hələ də davam edir. Vaxt itirmədən bu kampaniyadan yararlanaraq siz də zövqünüzü oxşayan rahat mebellərə sahib olun. Babək prospekti 21/99. Nəsib olsa reklamlardan sonra DJ Stacy getdi reklamlara.
kılıçlar, lelekler, okla yazılmış bir kadın bir derin kitabe yanman, dünyanın boynundan nur tek asılmış en güzel. Biz Abdullayev, Musan instrumental ansamblı və gözəl gəncəmizi vəsf edən ən gözəl nəğmələrdən biri səsləndirir. Çox sevdiyimiz mahallardan biri. Rəşid Behbudovun repertuarındandır bu mahnı və heç kim oxumamışdı. Biz onu yadıma saldım. Repertuarımıza saldım. İtiraf eləmək istəyirəm ki, ən sevdiyim şəhərlərindən biri Gəncədir. Həm Bakı, həm Gəncə. İki sevdiyim şəhərdir. Yayda planlaşdırırsınızmı məzuniyyət tərəfəsində? Mütləq Gəncəyə getməliyik, mütləq. Ev var da orada sizdə, Fərid? Var, sizi də dəvət edirik, nəsib, gəlin. Bütün komandayla yoxsa? Yox, da ağ eləməyin də, bütün komanda. Yoxsa radio ilə? Radio ilə gəlmək olar, problem yox. Görürsünüz, yəni bax belə. Pələng olub artıq da, pələng. Sən... Dostlar, suallara hazır olun. Nəsib olsa, sual olsa rubrikamız var. Başlayaq Fəriddən. Gəlin Orxandan başlayaq. Orxandan. Orxan, sualları səsləndirəm, amma səmimi cavablar. Blitz, hə, yoxsa? Gözünün kökü saralıb nə deməkdir? Gözünün kökü saralıb da. Nə deməkdir? Kök çox yemişəm ona görə. Ətin nə vaxt tökülür? Özümə baxanda. Niyə? Özümə baxanda. Arıqlayıram da ona görə. Yəni, özümə baxanda, yaxşı mənada baxanda idmanı. Özümə yaxşı baxıram, idmanı gedirəm, ətim tökülür. Kimin görünüşünə tez aldanmısan? Fərdin. Bir qardaş deyil. Elə bilirdim ki, gözəl oğlandı səndə və yox, aldanmışam. Aldanmışam. Niyə dost başa baxır, düşmən ayağa? Yaxşı sualdır. Niyə? Bir də onlar təkrar. Niyə dost başa baxır, düşmən ayağa? Çünki
qəşəng ayaqlarım var. Batman olsan, təhlükədən ən birinci Fəridi xilas edərsən, yoxsa Ulyanı? Özümü. Ulya özünü özü xilas edəcək. Fərid də elə qışqıracaq ki, yəni problem yoxdur. Təqribən necə? Hansı tanallıqda qışqıracaq Fərid? Fərid özün... Hansı tanallıq? Nə köməyinin? Elə gəlin, suallarımı Fəridə verəm. Hazır ol, Fərid. Kosmosa geçsən, özünlə nəyi və kimi apararsan? Su, aftafa, bir də çay. Və kimi apararsan? Kimi? İt. İt də danışmağa bir adam olsun, nə bilim, hürməyəcə, marsiyanlar gələndə... İti aparır ki, danışmağa bir adam olsun. Xoşuna gəlməyən insanı unutmaq üçün nə inirsən? Ona borç pul verirəm. Tüstü hardan çıxar deyirlər? Lazım deyil. Variantlar çoxdur. Video yadmasın, üçün qız. Çau, nəlim. Tüstü hardan çıxar? Hardan, yana. Adam çox məşq eləyəndə tüstü çıxır. Gözdən. Gözdən? Gözdən çıxar. Gözdən tüstü çıxar. Kişi evlənilə qədər xoşbəxt biridir. Sonra tanınmaz hala düşür. Bu fikirlə razısan? Evlənilə qədər kişi xoşbəxt biridir, sonra tanınmaz hala düşür. Bu fikirlə razısan? Baxır kişiyə və baxır qadına. Sən evlənilə qədər xoşbəxt biri oldun, sonra tanınmaz hala düşdün? Mən tanımış bir insan idim. Sonra evləndim. Yaddan çıxardılar məni. Qoymurlar. Əksinə oldu. Efirə qoymurlar indi çıxmaq. Ona görə radiyodan. Ona görə radiyodan. Səsin çıxdın amma... Özün görsəm. Gözümə görsəm. Səncə qadın kişidən daha çox hiləgərdir, yoxsa ağıllıdır? Hiləndən nə? Qadın kişidən daha çox hiləgərdir, yoxsa ağıllıdır? Əlbəttə ki, bilmirəm. Əlbəttə ki, bilmirəm. Məncə, neutral. Nə qadın, nə kişi. Olur, bə, onlar... Ümumiyyətcə, hiləgər sözünü bilmir, nə demək? Hiləgər sözünü bilmirəm, özür dilerim. Ula, qadınlar hiləgər olur. Kişilərdən. Vallahi elə kişilər var ki, qadınlardan 5 bətər hiləgərdir. Var mı? Yəni sənin ətrafında elə kişilər var mı, hiləgər kişilər? Təəssüflər olsun ki, var. Var? Yəni indi ətrafında. Yox, ümumiyyətlə. Elə indi ətrafı. Yəni bu Pərvizlə belə zarafatın varsa. Çox hiləgərdir. Nəyinədir? WhatsApp-la nəsə yazdı nömrəni? Yox, hələ yox. Hər gün verilişlədilər axı, ona görə onları demək istəyirdi. Evi yox. Onda elə Ula, sənin suallarını səsləndirirəm, hazır ol. Elə bir yuxu görmüsənmi ki, heç oyanmaq istəməmisən? Təbii ki, olub. Nə yuxu olub? Onu deməzdi. Brad Pitt olub yuxuda. Yox. Nişan gəlib, nə gətirib, nə olub? Son çaydan bulanım. Ula bir, ula iki, buyur, cavab ver. Yalanla doğrunu necə ayırt edirsən? Bilinir. Nədən bilinir? İnsanın o yalanı deyilmə qaydasından, hiss edirsən ən azından. Qaranlıq qorxuludur, yoxsa romantikdir? Bəzən romantik, bəzən qorxulu. Baxır o seyirli içkiyə. Ağa verdi, seyirli içkiyə baxır. Nə qədər içki seviyyə. Eşq təsadüfləri sevir, yoxsa təsadüf deyə bir şey yoxdur? Yox, təsadüfləri sevir. Olub mu elə təsadüflər? O qədər. Mən burada oturmağım da təsadüf. Belə baxanda. Həyatda təsadüf var? Həyatda hər şey təsadüfdür. Var, əlbəttə ki, var. Orxan? Məncə yox, təsadüf yoxdur. Mən təsadüf saymıram. O qismətçidir. Məncə heç nə təsadüf, hən heç nə alınmır. Pərviz? Elə bil işə götürürlər, elə bil. Sivi doldururuq. Bəlkə edin yeni bir layihə ilə bağlı. Və 5-ci sualı, Ulya, səsləndirirəm. Pərviz, Fərid, Orxan, yoxsa Tom Cruise səmimi ol? Tom Cruise, təbii ki. Saniyədə satdı bizi, bir saniyədə. Tom Cruise-u ömründə heç vaxt görməyəcək. Yəni, o davam etmədi, Tom, nə? Bilirsən, axırı nə olacaq? Tom Cruise, axırı nə olacaq, bilmirsən nədir? Nə bilirsən, Tom Cruise gəlib neyin edəcək? Sənlə veriş aparacaq, misal üçün deyəm, ya da razıdan gəlsin Tom. Tom Cruise. Tom Cruise-a sualı verək. Angelina Jolie, Juliana Moore, yoxsa Ulya? DJ Ulya. Ulya.
Pərviz, sənin suallarını səsləndirirəm. Bəs bizə niyə qızlar haqqında sual vermədiniz? Ya qızlar haqqında. Xeyr ola, bizə seçim vermədiniz, buraya verdiniz. Aha, qızlar haqqında. Yaxşı. Sibelcan, Kibari. Ula, ula, ula. Xahiş edirəm. Deyil. Çəli borçlu. Pərviz Abdullayevin suallarını səsləndirirəm. Toyun nə vaxtı? Ay, qədəb. Murat Ovuç. Fərid Murat oğlu. Günaydın. Günaydın. Köksel baba. Köksel baba yoksa. Pərviz Abdullayevin suallarını səsləndirirəm. 100 milyon dolların olsa ilk nə edərsən? O qədər şey edərəm ki, indi 100 milyon dolları. Tot oyunu eləyər. Nə edəmə? Nə edəməmək olar ki? Məsələn. Ən birinci nə edərsən? Ən birinci... Nəsib olsan gedərəm gəzməyə. Fikirləşim ki, görüm o 100 milyon dolların necə xərcləyir. Elə suallardı ki, adam Pərvizə yenə cavab vermək istəyir. Mən gözlədim bir Pərviz. Mən səbəbliyin daşını atar. Birinci 100 milyon. Yox, mən sizə bir söz deyim. Yox, 100 milyonum olsa məsələn, ən birinci səyahət eləmək lazımdır ki, fikirləşəsən ki, o pulu necə xərcləyim sonra. Mən gözlədim ki, sən deyəsən ki, mən Afrikada susuzluqdan əziyyət çəkən uşaqlara su çəkərəm. O on desəydim, onda da deyəcəyəm. Qardaşım, səyahət üçün 100 milyon neyəsə, 5-6 min ver çöl adamı da. Səyahət eləmək lazımdır ki, fikirləşəsən ki, sonra gəlib o 99 milyon 999 minin nə edəyək? 1000 dollara səyahət eləmək. Gürcüstana da yaxın, yaxın, bura. Gəl, verin sənə 1000 dollara. Gəncəyə gedib qayıdırsan. Bir də. İlk dəfə nə vaxt və harada yıxılmısan? Sualınızı gülməlidir artıq. Onlar Fərid ya Orxan. Neçənci ilə? Biz nə bilək, qardaş, sən yox, nə vaxt? Yox da, yox, mən onu bir nəyə görə. Gəlin, belə. Orxan, sənin versiyana görə ilk dəfə nə vaxt və harada yıxılıb Fərid? Nəyə görə soruşdu? Biz Gəncəyə 1996-cı Gəncəyə gəlmişdik. Maşınla, təzə maşın sürürdüm. Qırmızıya keçdim təsadüfən. Qabağıma da bir uşaq çıxdı, vurdum onu, yıxıldı o Pərviz. Ona görə deyir ki, böyük Pərviz daşdı. Ondan sonra oxumağa başladı. Böyle. Nəsə, baş dəyəndə daşa... Başım dəydi daşa... Ondan sonra müğənnə oldu. İstedad gəldi. Vaxtında susmağı bacarırsan... Maraqlı sağ ol. Bu cavab idi də, sustu. Görürsən. Sağ ol. Bacarırsan. Qəniştən, həmişə. Yorğana baxıb nə et deyiblər? Ayağını uzat. Ya ölmək lazım. Ayağını. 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 Ayağını sən burada nətər uzada bilərsən? Ayağınızı uzadın. Orxana baxın ayağınızı. Qılçaları, qılçaları. Qılç. Pərvi. Ayaq bax. Ayaq Orxanda, ayaq Fəriddə, ayaq mən. Səndə qılçadır. Ay, səni qılça. Qılça. Yorğan. Qıça, qıça, qıçalar. Yorğana baxıb ayağını uzat. Ayağını uzat. Sonra da çəkələyini geyin, get küçəyə. Angelina Jolie çıxsa qarşına, sən nə edərsən ona? Çoban atınıza gözün. Salaram sənin təbbimi ayağını. Angelina Jolie çıxsa qarşına, özünü ona necə bəyəndirərdin, Pərviz? Oydu. Mahnı oxuyardım. Hansı mahnı oxuyardın, Angelina Jolie? Bəyəndirərdim, deyə Pərviz. In the night, exchanging glances, wandering in the night. What were the chances we'd be sharing love? 100% zamanını sevir o. Fərid, səncə Angelina bunu eşitsə cavabı nə olardı, Pərviz? O qayıdar Brad Pitt'in yanına. I love you, baby. Yeni mövsümdə nələr olacaq? Xəzər FM radiosunda, Yozalan səhər şovusunda. Biraz... Olacaq. Ümumiyyətlə, hələ açıqlama verməyə, müsabiqələrimiz dəyişəcək. Amma ilk olaraq məzuniyyət olacaq. Hə, məzuniyyət olacaq. Bir müsabiqəmiz dəyişmək, çünki rəhbərliyin də xoşuna gəldi, dinləyicilər də çox bəyənilir. Bu düt müsabiqəsidir. Qalır bizdə o. Qalan müsabiqələr də, qalan aparıcılar da ola bilsin, dəyişsin. Hər şey, başqa hər şey dəyişir. Hər şey dəyişir. Heç nə dəyişməyəcək, sadəcə əyləncə daha çox artacaq. Hər səhər 8-dən 11-ə kimi Fərid, Orxan Rzaevlər, Ulya, Ülviyə xanım, birgə sizə sabahınız xeyir, Bakı sabahınız xeyir, Azərbaycan söyləyəcəklər. Və təbii ki, indi də öz sözünü söyləməyə o gəlir. Afət, şəhbət, məhbəş, fəridbəş, kibətbəş. Tam onu yerdə axşamınız xeyir olsun. Ay pələng, xoş gəlmişsən, ay pələng. Orxan, Fərid, Ulya. Nə edirsən orada? Tüş görə aşağı. Mənim yerim yaxşıdır.
Mən bir sual gəldi beynimə. İstəyirəm bu Fərid Orxan Ulya cavab versin, amma tam səmimi. Oradan verəcək sualı. Tamaşaçıların da axşamı xeyir versin. Nəsə pis sualdır, oradan qaçmaq. Deməli, atalar deyir ki, yazıya pozu yoxdur. Bəs Orxan Fərid Ulya, yozuya pozu var. Gözəs belə qalsın. Dedik etdi. Nəfər dedi. Dedik etdi. Yazıya pozu yoxdur, bəs yozuya pozu var. Onu mütləq cavab verməli, yoxsa dedik etdi. Kimdən da? O kimdən danışır? Yazıda xahiş edə bilərsən bu hissəsini montaj da eləyə bilərsən. Yozuya nə var, hə? Yozuya pozu varmı? Yozuya pozu. Yəni yozalanın qısa. Cavab var, amma efirlidir. Ha? Hə. Onda mütləq efirdən sonra Pələngin üzünə deyəsin. Amma yenə də sizin rəyiniz, dinləyici də nəsə söz deyə bilər, rəhbərlik də, dostlarımız da. Amma çalışırıq maksimal dərəcədə, yəni cenzuradan çıxmayaq. Yəni, necə çox belə dərinə getməyək, amma yozalanıq. Yəni, bunu deməliyik. Çünki çox səmimi oluruq. Hərdən bir həddən artıq. Bugün də nəsib mənim eşitdi. Bir akademik dərəcədə səmimi amma çalışırıq ki... Ola bilər, aşırı səmimiyyət. Aşırı səmimiyyət. Təşəkkürlər, var olun. Pərviz Abdullayev. Aya. Sənin üçün ideal istirahət elə yatmaqdır. Bayaq yatmaq dediyin kimi. Ən yaxşı şeydir də, yəni insan beyni dincəlir, yatırsan, rahat, sonra da işlərini görə bilirsən. Yatmadan doğrudan... Məsələn, bu gün yatmamışam, özümü çox pis hiss edirəm, məsələn. Niyə yatmamışam? Yəni də gec, məsələn, 4 saat yatmışam. Mən 2 saat yatmışam, amma özümü çox gümrah hiss edirəm. Açıq səmimi söyləyim, yəni 2 saat yatmışam. Sən də o sehirli içkidən içmişsə? Sehirli içkidən hazırlamışam. Hazırlamışam. Ülviyyə, sənin üçün ən ideal istirahət, ən arzuladığın istirahət necədir? Arzuladığım deyəndə arzuma haradasa çatıram. Yəni, ən ideal istirahat mənim üçün xaricidə olmaqdır. Fərqi yoxdur necə. Xaricidə olduğumsa da mənim ideal istirahat var. Ən ideal istirahat kampaniyadan asılıdır. Sən xaricidə gedə bilərsən. Azərbaycan gözəl güşələri var, orada gedə bilərsən. Fərqi yoxdur. Bulvara da kampaniya, gözəl kampaniya olanda istirahat da gözəl. Yəni, şirkət, hansısa şirkət. Yox, Fərid, Rizə, mən nə Ha? Nə demək istəyirsən? Mən tək də gedirəm, yaxşıca dincəlib gəlirəm. Sözünə. Söhbət belə də yəni məqsəd Fərid söhbət. Tək gedə bilmir də, yəni tənhalığı sevmir yəqin. Doğrudan. Bulvarda kimlə ən çox gəzmək istərdin Fərid? Bulvarda? Hə. Ən çox bulvarda gəzmək istədiyin insan. Yəni konkret hansısa bir şəxsin adını çəkeyim, yoxsa yəni, məşhurlardan. Bir ad çək. Hə. Allahverici yolçuyuq. Yəni Yox, bulvarda gəzmək planını Pələng yəni Pələnglə. Başqa yox. Ödü zəncirlə belədir. Orxan, sənin üçün ən ideal arzu olunan istirahət hansıdır? Arzu olunan? Arzulursan ki, bu istirahət mənim üçün ən ideal istirahətdir. Əlbəttə ki, səyahət, Pərviz Bəyax demişdi, mən çox xoşlayıram səyahət eləmək. Yəni, mən orada istirahət edirəm. Fiziki səyahətdə heç kim istirahət eləmir. Yəni, bunu sübut da ediblər, alimlər də, həkimlər də ki, doğrudan səyahət eləyəndə gəzirik ora-bura, istəyirik ki, yəni maksimal dərəcədə, yəni faydalı olsun bu səyahətimiz. Yəni biz fiziki gəzir, amma bu mənim üçün istirahət. Həm bu bir də kitab oxumaq. Çox xoşdur. Kitab oxumaq. Bəli. Amma tək səyahət heç vaxt məsələn xoşuma gəlməz. Məsələn mən dincələ bilmərəm. Dostlarla bayaqlar deyən kimi. Fərd yox, var da var elə. Mütləq tək dincəlmək insanlar var. Düşünürəm ki tək səyahət edirlər. Çox biraz darıxdırıcı olar. Məsələn, mən tək ömür boyu heç yerə gedə bilmərəm. Məsələn, yox, məsələ burasındadır ki, sən tək gedirsən, amma o deməkdir ki, sən tək olacaqsın. Yəni, mən ona görə dedim, məqsəd var. Gördünüz, heç birinizin cəsarəti çatmadı ki, söyləyəsiniz ki, mən tək istirahət edirəm. Yəni, biz dostlarla gedib həmin yenə də o şey eləyəcəyik, yəni, ülbəyə dedik. Sadəcə... Sadəcə olaraq dostlarla. Dostlarla, bəli. Çox yaxşı. Sizə arzuladığınız ideal istirahəti arzu edirəm, amma bizim də indi... nə olacaq? İnstrumental bir ifa səslənəcək Musson İnstrumental Ansamblindən, amma reklamlardan sonra. Nəsib olsa Stacey, reklamlar.
nargile tuttum şirin dile dedim gele deyle yay canan dedi bela sevmirem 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 man kadanıyım ben alım başına dolanım vurulum otlanım aygız aygız kadanıyım ben alım başına dolanım vurulum otlanım aygız aygız Ergenzen göz üstü, bollu taş kaşım var Sevmirem, sevmirem, sevmirem ben Ele yok yok dedi, halımı bilmedi Danışıp gülmedi, ay kız ay kız Ele yok yok dedi, halımı bilmedi Danışıp gülmedi, ay kız ay kız Neşe gündür inan, yatabilmirem Vesine canan Neşe gündür inan yatabilmirem Vesine canan çatabilmirem Neyleyim ki ben söyleyim bu derdi Kadanım ben alım başına dolanım Vurulum odlanım ay kız ay kız Kadanım ben alım başına dolanım Vurulum odlanım ay kız ay kız De gülüm anaya inan inay Arakçının mendedir De gülüm anaya inan inay Sermişem çemendedir Sermişem çemendedir Sermişem çemendedir Yar sermişem çemendedir Dünya gözele dönse, dünya gözele dönse Benim gözüm sendedir ya, benim gözüm sendedir Benim gözüm sendedir, var benim gözüm sendedir Kız beli incedir ay ince Lepleri gönçedir ay gönçe Kız beli incedir ince, lepleri gönçedir gönçe Beli incedir ince, lepleri gönçedir gönçe Damıstadır damımız de gülüm anay aynan inay Damıstadır damımız de gülüm anay aynan inay Koşadır eyvanımız yar koşadır eyvanımız Koşadır eyvanımız yar koşadır eyvanımız Sen oradan çık ben buradan Sen oradan çık ben buradan Hey Kör olsun düşmanımız yar kör olsun düşmanımız Kör olsun düşmanımız yar kör olsun düşmanımız Kıbreli incedir ay ince Lepleri gönçedir ay gönçe Kız belin incedir ince Lepleri gönçedir gönçe Belin incedir ince Lepleri gönçedir gönçe Dinar herkesin öz sevgisi var Koşaya aramışlar, ezelden onlar Ömrüm günüm geçir, ardadır o yaray falan Onu bircə dəfə görə biləydim Ona ürəyimi verə biləydim Onu bircə dəfə görə biləydim
ona ürəyimi verə biləydim, verə biləydim, biləydim, biləydim. Yanına gülərdən uçub gələrdim, dərin dəryaları keçib gələrdim, hər bir zəhmətinə dözüb gələrdim. Ay balam, onu bircə dəfə ona ürəyimi, onu bircə dəfə ona ürəyimi verə biləydim, verə biləydim, biləydim, biləydim. Bəli, bəli, peşəkar ansambl. Samir Şirinov rəhbərlik etdiyi Musson İnstrumental Ansamblı. Təşəkkürlər. Mən bir etirafı da eləyim. Buyur. Bizə ötən verilişdə nədənsə göz dəydi deyəsən, bu verilişdə nədənsə alına bilmir. Həm xəstələnmişəm. Qeyd edim ki, Pərviz Abdullayevin səsində həqiqətən ona görə, çox, biz ən gözəl mahnıları hazırlamışdıq, amma qismət olmadı. Yəni inşallah başqa verilişdə. Mənim xoşuma gəlir şəxsən. Şəxsən mənim xoşuma gəlir. Sənin də öz səsin özün xoşuna gəlmir, özün biləsən. Mən Musson ifası xoşuna gəlmir. Amma biz elə gözəl mahnıları hazırlamışdıq ki. Həqiqətən, hələ illər var, aylar var, günlər var. Sabah gənə gələrsən. Biri gün gənə gəl. Və ən rəngarəng sponsorumuz Sopsan Dekorativ Sədəf Boyaya təşəkkürlərimiz var. Sopsan Dekorativ Sədəf Boya daxili divar boyasıdır. Çəkildiyi səthlərdə divar kağızı effekti verir və işığın təsiri ilə dəyişik rəng çalarlarına bürünür. Evlərdə, ofislərdə və atellərdə dekorativ məqsədlə istifadə olunur. Su tərkibli olduğu üçün tamamilə qoxusuzdur. Dekorativ boyaların məkanı təbii ki, Sopsan Boya. Sopsan, dünya boyandıqca gözəldir. Əziz tamaşaçılar, hər zaman olduğu kimi bizə dəstək olan dostlarımız var. Öz geyimimə görə uzun illərdir ki, təşəkkürümü Made in Azərbaycan deyirəm, Emiland Modalar Evi deyirəm. Hikmət Hüseynov, Asif, bütün komanda, təşəkkürlər. Emiland çox rahatdır. Siz də gedin, bu rahatlığı hiss edin. Və saç düzümümə görə əvəzsiz ustam, Master Tural, Trend Studio, saç kəsimi, saç düzümü, təşəkkürlər Tural. Və bizim təşəkkürlərimiz Xəzər Televiziyasının rəsmi fotoqrafı İSKA Alt Xət İsmailov Instagram səhifəli İSKA fotoqraf. İSKA bir bax elçidə üzvü görsünlər. Xahiş edirəm. Gördülər İSKA-nı. İSKA var olasan love storylər, hədiyyələr, maraqlı görüntülər istəyirsinizsə həyatınızda olsun, İSKA olmalıdır mütləq. Biz İSKA-ya hədiyirik. Və bizim Edelweiss gül butikimiz var ki, biz önəmli təntənəli özəl günlərimizdə Edelweiss-ə üz tuturuq. Çünki Edelweiss üzümüzü hər zaman ağ edir. Orada yox, yoxdur. Hər şey var. Hər önəmli gün üçün özəl çiçəklər. Edelweiss komandasına da təşəkkürlərimiz var. Dekorlu çiçəklər də var orada. Və elə dekorlardan söz düşmüşkən, Strafor kəsim Nahid. Təşəkkürlər Strafor kəsimə və üstlənilən ad gününüzü, toy gününüzü, özəl gününüzü Strafor kəsimdən maraqlı dekorlarla bəziyə bilərsiniz. Hə, yəni biləsiniz ki, insan, yəni istədiyiniz formanı Orxana bənzər bir kəsim edə bilərlər Strafordan. Hər şeyi kəsim. Strafor kəsimə istənilən dekoru hazırlayırlar. Və təbii ki, bizim növbəti təşəkkürlərimiz kimə var? Zümrüd. Instagram səhifəmiz Nesib Alt Xət olsa Instagram səhifəsidir və DJ-miz də burdadır. DJ-miz hər zaman bizimlədir. O çox yay əhval-ruhiyyəlidir. DJ Stacy, bir tuş gəlsin. Hiss edirəm ki, sən də yəni yorulmuşsan, istirahətə ehtiyacın var. Onu da qoy soruşum da Stacy-dən də. Görüm ən ideal. Nə? Nömrə? Nə nömrəsi? Nə zarafat, hə, oradan. Səni boşaltdıraram. Səni tutduraram. Stacy, sənin üçün ən ideal istirahət? Dəniz, plaj. Azərbaycanda olan dəniz, yəni... Fərqi yoxdur. Dəniz olsun. Niyə Azərbaycanda yox? Su olsun. Neftçala? Neftçala
Dəniz var orada. Gedərsən Neftçalaya? Yox. Yox. Bəs hara ən xoşladığın dəniz? Hansı yəni istiqamətdə olan? Məsələn hara gedirsən? Bilgə tərəfdə. Ya dəqiq yerini deyə və vaxtını deyə Fərid qeyd eləsin orada öz üçün. Pərvizlə gəlir bizə. Bilgədə. Yeni kupalliklərini geyinir. Tək gedir ora, tək gedir yoxsa tək gedirəm? Yox, yoldaşımla. Dəvət eləyirlər sizi. Arzu eləyirəm ki, dənizin bol olsun, istirahət edəsən, amma sənə də istirahət edəm. Qarğdal sevirsən? Dənizdə qarğdalı kukuruza gətirirlər. Qarğdalı, qarğdalı. Ona görə sevmirəm. 150 min dənə qarğdalını bir suda bişirirlər. Hə, sonra... Dəniz suyunda özlər. Duzluyurlar. Kukuruza xoşlamırsan? Bəs nə xoşlayırsan dənizdə yeməyə? Heç nə. Su içməyə o qədər arıqlayırsan da məhəlçə. Su içmək, hə. Su üçün arıqlayın. Arzu edirəm ki, ideal istirahət sənə də qismət olsun. Pərviz, yeni mövsümdə sənin də planlarını öyrənmək istəyirik. Sonra sağollaşaq və İFA ilə gecəmiz sona çatsın. Mən birinci Muson qrupunu salamlayıram bir daha və onlardan özür istəyirəm. Sağollaşırıq, deyir salam. Özür istəyirəm öz adımdan. Səsim öz boğazımın adından. Özümə görə üzr istəyirəm Muson qrupundan. Çox-çox üzr istəyirəm. Sonra bir də belə eləmə bax Pərviz. Mütləq. Bir də belə eləmə. Bir də olmayacaq. O dondurma, üstündən soyuq su, partilərdə qışqırma, Pena partidə sən nə işin var ay qardaş? Sənin Pena partiyə gedən vaxtında mı? Fəridə varmışdı. Həb, böyrəklərdə soyuq olacaq, qardaş. Bagaja qoy deyəm elə. Bilirsən, hansı Pena, o mürəbbənin üstündə Pena olur, həb, o partidə. Şirənin içində oynayırlar onu. Şirə parti. Yeni mövsümdə yeni mahnılar... Yeni mövsümdə təbii ki, yeni mahnılarımız olacaq inşallah. İnşallah. Dostum evlənir, klip. Üzərində işləyirik inşallah. Klip mi? Klip hələ düşünmürük, istəyirik görək necə... Necə bir... Radyoda klip gedəcək, radyoda. Yəni, əgər sevsələr o mahnını, təbii ki, klip də çəkərik. İnşallah, uğurlar arzu edirik. Bəs sevgilim stilində sevgi dolu bir lirik mahnı varmı? Hamı gözləyir. Mütləq olacaq, Allah qoysam. Uğurlar arzu edirik. Yozalan, sizin axarıncı sözünüz, buyurun. Zarafat Qırağa etiraf edək ki... Nə yaxşı ki, Xəzər tamaşaçılarına nəsib olsa verilişi nəsib oldu. Bizə də nəsib oldu ki, bu kollektivdə çalışaq. Qonaq olmaq nəsib oldu və hələ də ki, nəsib olub ki, biz nəsiblə sağollaşmırıq, düzdür, nəsiblə layihələr çox olacaq. Bizlər də nəsiblə... Bəli, bəli, yeni layihələr, yeni layihələr gözləyin. Qeyri-televiziya layihələr də var, onu artıq biz deyə bilmərik sizə, amma çox maraqlı onu olacaq. Onu deyə bilərəm ki, nəsib olsa, olmasa da nəsib olacaq verilişi davam edəcək, nəsib olacaq. Yəni, deməyəcəm, harada olacaq, amma nəsibəmiş olacaq. Var olasınız, dostlar. Hər zaman peşəkar olun, hər zaman sevilən olun, hər zaman pozitiv olun və Orxan, sənin nəsə ürəyində sözün varsa... Ürəyimdə söz odur ki, uzun ömür can sağlığı arzulayıram. Nəinki verilişin. Bax, bizim dostluğumuzun, bax, bizim dostluğumuzu arzulamaq istəyirəm ki, uzun ömürlü, uzun ömürlü və dostluqlar dostluq olsun. Bəli, həmişə dost olaq, bir-birimizi verilişlərimizə çağıraq. Sən bizim verilişim qonağı eləm olmamısan. Onu da qeyd eləmək istəyirəm. Görürsünüz. Ona görə də... Bir ildə məni qonaq çağırmamışsınız. Amma yox, olub. Ad günümdə, ad günü günümdə. Gəlmişəm. Yox, yox, Nəsib. Çoxdandır Zamiqlə işləyəndə Nəsib. Yox, o şey... Çəkmişdi. Şey... O nədir, bu nədir? Yumurtada. $300. Pələngarda da $300. Pələngə vermiş sözə. Ula, sənin... Nə ürəyində sözlər var, nə arzularım var? Sözlər çoxdur, xoş sözlər çoxdur, amma yeni mövsümdə hamımıza uğurlar. Uğurlar hamımıza. Mən də. Mən üstün. Təşəkkürlər. Onu da qeyd edim, əziz tamaşaçılar. Yozalan komandası qonağımız idi Xəzər FM-də həftə içi 5 gün səhər 8-dən 11-ə kimi. Onlar sizi pozitivə kökülüyürlər səhər tezdəndən və Pərviz Abdullayev, Musson İnstrumental Ansamblı Samir Şirinovun rəhbərliyə etdiyi var olasız dostlar, nəsib olsa... Həyatınız gözəl olsun, pozitiv olsun, dostlarınız, doğmalarınız hər zaman yanınızda, ətrafınızda olsun. Gecəniz xeyrə qalsın.
başından aldı gözlerin aktardığım hayaldi. Öz gelişinle ömrümü bezedin, beni ebedi hoşbeht ettin. Parfümün ağlımı başımdan aldı gözlerin aktardığım hayaldi. Öz gelişinle ömrümü bezedin, beni ebedi hoşbeht ettin. Sen yanımda ol her zaman, sevgi etri gelsin her an, bir bakışıyla yüreğime tokunan. Sen yanımda ol her zaman, sevgi etri gelsin her an, bir bakışıyla yüreğime tokunan. Mene aziz doğma olan sevgili. Parfümün ağlımı başımdan aldı gözlerin aktardığım hayaldi. Öz gelişinle ömrümü bezedin, beni ebedi hoşbeht ettin. Sen yanımda ol her zaman, sevgi etri gelsin her an, bir bakışıyla yüreğime tokunan. Sen yanımda ol her zaman, sevgi etri gelsin her an, bir bakışıyla yüreğime tokunan. Bana aziz doğma olan sevgi. Yanımda ol her zaman, sevgi etri gelsin her an, bir bakışıyla yüreğime tokunan. Sen yanımda ol her zaman, sevgi etri gelsin her an, bir bakışıyla yüreğime tokunan. Bana aziz doğma doğma olan sevgili. Meganlar, tanınmış insanlar, sizleri eğlendirecek.